Dur sağımı sol atar. Sağımı da bahsettin. Sağ. Okey. Bunlar da gitti. Her zaman gidenler gibi. Sağım hanımlar. Merhaba, nasılsınız? Bir sağımı sol atarsın. Cevap edersiniz siz. Bak, bak, bak. Hansı günü tekrar yaşamak isterdin? Hiç fikrim de değildi. Ben bu ne diyeyim? Telefonu özellikle yoksan sen de tıkıca dince. Ele mesaj ödeyirdim. Ben Allah hakkı yoksa dinleme yorma. Hele hiç olmuyor. Olmuyor. Ya. Yaxşı. İkinci sualımız da odur ki, o insandan gözlemezdim dediğiniz bir şey olup? Olup olup. Kim olup? Sinif yoldaşım. Neydi? Heç ne. Demiş ki kızlarla gel, sonra geldik, kızlar ile bizi koydurdu, ben de kızları koydum orada, kaçtım sıkıntı getirdim eve. Terzeyle kızlar da kaldı orada. Utanmıştın? Çok öyle, kızlara bol kazada attım, hiç bilmiyorum, zengelleri hiç götürmüyorum hiçbirini. O da beni orada koydu, sıkıntı getirdi. Vefasız. Onlar buradan sağlam değilim. Başka, üreğinden geçer. Üreğinden çok sıkıntı getirdim, burasında ona da burada değil, es değildi ona. Tekrar yaşamak isterdim. Yine o gün olaydı. Oğlumun doğduğu günü. Allah saklasın. Diğer sağlığımızda o insandan gözlemezsin dediğiniz bir şey olup? Yok, böyle bir şey olmuyor. Ciddi diyorum, olmuyor. Yani şükür Allah'a yakışı insanlarla karşılaşmışım yaygın. Oldu. Çok sağ olun. Hansı günü qayıtmaq istəyərdim? Yay tətilini hər gün yaşamaq istəyərdim əslində. Yəni, çünki hərdən dərslərin üzündən həqiqətən yəni, insanın özünə vaxtı qalmır. Ona görə məncə yay tətilini istəyərdim ki, hər gün davam eləsin, yəni, qutar bitməsin. Laf yaxşı. Digər sualımız olacaq ki, o insandan gözləməzsin dediyin bir şey olub? O insandan gözləyən. Bəli, olub. O çox olub, yəni həyatda, yəni tanışların arasında olur. Adlarını çəkə bilərsən? Xeyr. Xanım çox fikirləşir, yəni. Elə gün yoxdur. Yoxdur. Elə gün yoxdur. Tamam, digər sualımızı verim. O insandan gözləməzsin dediyin bir şey olub? Oh, say qurtarmaz ama. Bunu dostlarımın dostumdan. Rəfiqələri. Biri bu. O, onu təzə ilə tanış olmuşuq. Nə deyim mi? Nəyi danışayım mən burada? Sizlərdə olun. Sağ olun. Təkər yaşadığım günü ən çox sevdiyim insanla birgə keçirdiyim günlər. Bu ailəm də ola bilər, doğmalarım da ola bilər, hər kəs. Ya, onlar hər gün özəldir. Bəs o insandan gözləməzdin dediyin bir şəxs olub hə? Olub. Kimdir? Bilmək olar? Bu çox... Həyat son. Gördüklər geçdim və biz işdəyik. İş başında. Hansı günü təkrar yaşamaq istərdiniz? Hansı günü o dövrü yaşamaq istəyərdim? İbtidai sinif dövrümü. Yenidən yaşamaq istəyərdim. Yaxşı. O insandan gözləməzdim dediyiniz bir şey olub? Yox, ətrafımda elə biri olmuyor. Belə biri yaxınlaşdırmamışam ətrafıma ki, elə bir şey olsun. Hansı gününüzü yenidən yaşamaq istərdiniz? Hansı günümü? Xaricdə olduğum dövrü. Hədə olmuşsunuz? Hədə olduğum. Düzü bir dəfə olmuşam, Moskvada olmuşam onda da. Həmin dövrə qayıtmaq istəyərdim, yəni gəzmək istəyərdim. Bir sualımız da olacaq. O insandan gözləməzdim dediyiniz bir şey olub? O insandan gözləməzdim. Yox, olmuyor, bir adıma gəlmir. Yaxşı olmuyor belə ki, ümid edirəm indən sonra da olmaz. Üniversitə qəbul olduğum günü. Neçənci ildə qəbul olmuşsan? 2018-də. Hansı universitet? Memarlıq İnşaat. Fakültə? İnşaat. Bax, yaxşı. Çox mu sevirsən fakültəni? Fakültəmi sevmirəm, amma orada qazandığım dostlarımı çox sevirəm. Əla. Bəs o olub mu? Demirsən ki, kaş görməzdim, bu insandan gözləmirdim dediyim bir şey olub? Olub, əlbəttə.
Kimler? Kim veya da kimler? Eski kız arkadaşım diyelim. Neydi? Neydi böyle? Onu o şahsi bir şeydi, onu demeyeceğim. Dostlarından olmuyor, aileden, dostlardan. Genelde öyle insanlar seçilirim ki onlar ona eylemiyor. Kız arkadaşına düzgün seçmemsen. Belki. Çünkü uşağıydım onda. Uşaqlı günümü nənəmlə babamla uşaqlıqda yaşadığım vaxtları. Nənənlə baba yaşadı? Yox, nənəmdə gəlir. Allah rəhmət eləsin. Maraqlı günləriniz gedir. Elə bil, necə deyim, çox maraqlı günlərim olub. Yəni uşaqlıq vaxtı idi, nənəmlə babamla yanındaydım. Yəni, yaxşı günlər olub. O insandan gözləməzdim. Dediyim bir şey olub? Xeyr, indiyənə qədər olmayıb. Yəni, gözləmədim, elə bir bərəkət olmayıb uşaqlardan. ...2019-cu ilə qayıtmaq. Nə oldu həmin ildə? Ən xoşbəxt il elə o idi, çünki indi karantinlə bağlı, yəni heç yerə gedə bilmirəm, amma 2019-da hara istəyirdim, gedirdim. Sərbəst deyil. Tamam. O insandan gözləməzdin, dediyin bir şey olub? Xeyr, olmayıb. Heç olmayıb, dostda, tanışda? Mən seçəndə baxıram da, ona görə olmayıb hələ. Hansı günü yenidən yaşamaq istərdim? Maraqlı sualdır, amma elə bir gün olmasın, yoxdur. Yoxdur? Yox. Heç olmuyor. Bəlkə də olub, amma ki, günlərimin hamısı özünə məxsus olduğu üçün, yəni yenidən yaşanması məncə, bir dəfə yaşanması daha məqsəd uyğundur. Ondakı kim ikinci dəfə yaşanmağı, məncə yaşanmaması daha məqsəd uyğundur. Yaxşı. İkinci bir sualımız da var. O insandan gözləməzdim dediyiniz bir şey olur. Bəli, olub. Kimdən? Ailəmdən olub, atamdan olub. Bilmək olar? Bilmək olmaz. Özəldir. Özəldir, bəli.